Salam dəyərli izləyicilər, bu gün sizə şəhərin ən prestijli yerlərindən biri sayılan Altes Plazadan premium təmirli mənzil təqdim edirəm. Gedək mənzilin daxilinə. Salam dəyərli izləyicilər, ilk öncə sizə mənzilin mənzərəsini təqdim edirəm. Keçid edək qonaq otağına. Altes Plazada yerləşən əla bir mənzil təqdim edirəm. Bu mənzil dəniz mənzərəsi ilə və premium təmiri ilə fərqlənir. Mənzilin təmiri premium keyfiyyətli materiallarla tam təmin olunub. Yüksək keyfiyyətli parket həm estetik, həm də davamlı. Gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Keçid edək mənzilin eyvan hissəsinə. Mənzilin ümumi sahəsi 114 kvadrat metrdir. 3 otaqlıdır. 22 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Mənzil istipolla təmin olunub. Keçid edək uşaqlar üçün nəzərdə tutulan yataq otağına. Otaqların hər biri gün düşəndir. Mənzilin hər bir otağında mərkəzi iqlimləndirmə sistemi mövcuddur. Keçid edək mətbəx hissəyə. Mətbəxdə mebel tam təchiz olunub. Mənzil yenicə təmirdən çıxıb. Buradan da birbaşa eyvana çıxış mövcuddur. Eyvanların hər ikisindən də görünüşdə ayrı bir gözəllik var. Bu mənzil sizə xüsusi rahatlıq və komfort təklif edir. Videonu sona qədər izləyin, qiymət sonda deyiləcək. Keçid edirik böyüklər üçün nəzərdə tutulan yataq otağına. Bu otağın da ayrı bir gözəlliyi var. Mənzildə kupça var, ipotekaya yararlıdır. Otaqda daxili sanitar qovşağı mövcuddur. Binada yüksək təhlükəsizlik və 7/24 mühafizə xidməti mövcuddur. Ümumi sanitar qovşağını təqdim edirəm. Yüksək keyfiyyət, komfortlu həyat yaşamaq istəyənlər üçün ideal seçimdir. Dəyərli izləyicilər, mənzilin qiyməti 440 min manatdır. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz.